Hər vaxtınız xeyir olsun. Kanalımıza xoş gəldiniz. Bugün kanalımızda asan üsulla qaynatmadan çox dadlı, ləzzətli, xırçıltılı xiyar turşusunun hazırlama qaydası olacaq. Turşunu hazırlamaq üçün təzə, tikanlı, xırda xiyarlar seçib almaq lazımdır. Əvvəlcə xiyarı mütləq axar su altında 2 dəfəyə bu qaydada təmiz-təmiz yumaq lazımdır. Təmiz yumaq lazımdır ki, xiyarın üzərində torpaq qum hissəciyi qalmasın. Təmiz yuyulmuş xiyarları bir ləyən əlavə edirəm. Üzərinə soyuq su əlavə edib ən azı 2-3 saat bu qaydada saxlayıram. 2-3 saat xiyar suyun içərisində qaldıqdan sonra bu suyu süzürəm. Sonra xiyarların qalın uç hissəsini kəsirəm. Digər ucun kəsməyə ehtiyac yoxdur. Turşunu hazırlamaq üçün qara dənə və istiot, dəfnə yarpağı, sarımsaq, şüyüt başı və nanə götürmüşəm. Ərzaqları əvvəlcədən təmiz-təmiz yumuşam. Turşunu hazırlamazdan öncə bankanı təmiz-təmiz yuyub qaynar suyun içərisində 3-5 dəqiqə ərzində qaynatmışam ki, bankalar tam steril olsun. Hər bankaya yarım çay qaşığı qara dənə və istiot əlavə edirəm. 1-2 yarpaq dəfnə yarpağı, 3-4 deş sarımsaq, şüyüt başı və nanə əlavə edirəm. Sarımsağın miqdarını zövqə görə artırıb azalda bilərsiniz. Bankaların içərisinə digər ərzaqları əlavə etdikdən sonra xiyarı yerləşdirirəm. Bankaya yerləşməyən xiyarları da bu qaydada kəsib bankanın içərisinə əlavə etmək olar. Sonda bankaların içərisinə qaynar su əlavə edirəm. Xiyarlar bu suyun içərisində ən azı yarım saat, 1 saat qalmalıdır. Suya əlavə etdikdən sonra bankaların qapağını örtüb ən azı yarım saat saxlayıram. Yarım saat keçdikdən sonra su tam ilıq olur. Suyu bu qaydada süzüb başqa bir qaba əlavə edirəm. Süzdüyüm suyu sonradan bankanın içərisinə əlavə etməyəcəm. Bu suyu atıram. Bankaların hər birinə bir ədəd qənd, bir çay qaşığı yarım duz əlavə edirəm. Sonda bankaları qaynar su ilə doldururam. Mütləq su qaynar olmalıdır. Hər bankaya bir çay qaşığı uksus əlavə edirəm. Bankaların qapağını banka bağlayan maşınla bağlayıram. Adi, rezbalı bankalarda da bu turşunu hazırlaya bilərsiniz. Qapağı bağladıqdan sonra bankaları tərs çevirib üzərin qalın bir adyalla örtürəm. Bir gün bu qaydada saxlayıram. Bir gün sonra turşunun üzərini açıb, bankaları sərin və quru yerdə uzun müddətli qışa saxlamaq olar. Artıq gördüyünüz kimi xiyar turşusu hazırdır. Az əziyyətlə qaynatmadan çox dadlı, ləzzətli bir turşu alınıbdır. Hər kəsə bu üsulu mütləq sınamağı tövsiyə edirəm. Videolarımızın davamlı olmasını istəyirsinizsə, kanalımıza abunə olmağı, videolarımızı izləyərkən bəyənməyi unutmayın.